أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Yeryüzünde gezen hayvanların ve göğde uçan iki kanatlı kuşların hamısı sizin kimi ümmetlerdir. Biz kitapta hiçbir şeyi nezerden kaçırmadık. Sonra onlar Rəbbinin huzuruna toplanılacaklar. Meğer onlar Allah'a tabi olup havada uçan kuşları görmürler mi? Onları havada saxlayan ancaq Allahdır. Həqiqətən bunda iman gətirən insanlar üçün dəlillər vardır. Allahın səndən əvvəlki elçiləri də məsxəriyə qoyulmuşdu. Onlara rişxənd edənləri həmin o istehza etdikləri şey məhv etdi. Süleyman Davuda peyğəmbərlikdə varis oldu və dedi: Ey insanlar, bizə quş dili öyrədildi və bizə hər şeydən verildi. Həqiqətən bu, bizə göstərilən açıq-aşkar üstünlüktür. Süleymanın cinlərdən, insanlardan və quşlardan ibarət qoşunu toplanıldı. Onlar müntəzəm şəkildə yerbəyer edildilər. Süleyman quşları nəzərdən keçirib dedi: Hüdhüdü nə üçün görmürəm? Yoxsa o burada yoxdur? Biz Davuda özümüzdən bir lütf bəxş etdik və buyurduq: Ey dağlar və quşlar! Onunla birlikdə Allahın şəninə təriflər deyil. Biz dəmiri onun üçün yumşatdıq. Biz quşları da toplum halda ona ram etmişdik. Hamısı daima Allaha üz tutardı. Məyər onlar başları üzərində dəstə-dəstə pərvazlanıb uçan, hərdən də qanadlarını yığan quşları görmürlərmi? Onları havada ancaq mərhəmətli Allah saxlayır. Şübhəsiz ki, O hər şeyi görür.